COP29 tədbiri ərzində Heydər Əliyev adına beynəlxalq havaliman ərazisindən paytaxtın iki istiqamətində ödənişsiz ekspres xətlər fəaliyyət göstərəcək. Bu barədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirilib. Qeyd olunub ki, H1 ekspres xətti üzrə avtobuslar 28 may nəqliyyat mübadilə mərkəzinə, H2 ekspres xətti üzrə avtobuslar isə Əhmədli metro stansiyasına hərəkət edəcək. Sözü gedən marşrutlar noyabrın 10-undan fəaliyyətə başlayacaq və ödənişsiz şəkildə sərnişinlərə xidmət göstərəcək.